Məktəbə ilk addımlarını atan 12 balaca. Onlar təhsil alacaqları yerin tarixini bəlkə də bir neçə il sonra daha yaxşı anlayacaqlar. Söhbət əvvəlcə bir ailənin evindən başlayıb, daha sonra məktəbə çevrilən Zəngilan rayonu 4 nömrəli ümumi orta məktəbdən gedir. Zəngilandan Bakıya ailəsi ilə birgə məcburi köçkün kimi gələn Xan Məmməd Xan Məmmədov yerləşdiyi məhəllədə təhsil müəssisəsi olmadığından ətrafdakı uşaqları evinə toplayaraq dərs keçməyə başlayır. 2 il davam edən prosesin ardından dünyaca məşhur fotoqraf Reza Degati ilə tanışlıq baş tutur. Tanış olandan sonra bu ailə ilə bir gün Parisə gedəndə dedim, Xan Məmməd, mənim ürəyim istəyir ki, qayıdan bura uşaqlara bir məktəb istəyərsən sən. Dedim, mən necə istəmirəm, ləp yaxşı. O vaxtdan mən qayıtdım bura, bu məktəbin birazını düzəltdim və bacım Pəri xanım ki, Bakıda qalırdı, o daim bunu işi əlavə elərdi. Ta birinci görürsüz bu sinif bu cür dikildi. Ondan sonra yavaş-yavaş bu oldu. Beləcə 1995-ci ildə 4 nömrəli ümumi orta məktəb 25 şagirdlə fəaliyyətə başlayıb. O dövrdə biraz çətinliklər var idi. Yəni, bu təminatı ödəmək üçün daim Xan Məmməd Xan Məmmədov müəyyən təşkilatlarla əlaqə yaradırdı, məktəbə onları cəlb edirdi. Bu münasibətlər zəminində həmin dövrdə Azərbaycanda fəaliyyət göstərən Dünya Ümidi Təşkilatı və Amerika Birləşmiş Ştatlarının səfirliyinin bircə layihəsi əsasında arxada gördüyümüz 3 sinif otağı tikilərək məktəbimizə hədiyyə olundu. Zəngilan rayonu 4 nömrəli ümumi orta məktəbdə 11-i məktəbə qədər olmaqla ümumilikdə 107 şagird təhsil alır, tədris prosesinə 17 müəllim cəlb olunub. Məktəbin müəllimləri arasında vaxtilə təhsil ocağının şagirdi olanlar da var. Mən özüm də bu məktəbin məzunlarından olmuşam. Düzdür, qısa bir müddətdə burada təhsil almışam. Artıq neçə illərdir ki, burada uşaqların təlim tərbiyəsi ilə məşğul oluram. Rıza müəllimlə mən tanış olanda işğal altında olan bir torpağın vətəndaşı olaraq, şagirdi olaraq tanış olmuşdum. Mən çox xoşbəxtəm ki, mənim bugün qəbul etdiyim birincilər artıq bütün Azərbaycanın şagirdləri olaraq onunla tanış olurlar. Günün qəhrəmanları, məktəbin birincilərinin özləri çox balaca, arzuları isə olduqca böyükdür. Mənim adım Zeynəbdir, bugün birinci sinifə gedirəm, yaxşı oxuyub həkim olacaq. Mən dostlarımı təbrik edirəm, yaxşı oxuyuram, böyüyəndə polis olacaq. Böyük qayıdış proqramı çərçivəsində bütün azad olunan ərazilər kimi Zəngilan da yenidən qurulur. Yaxın gələcəkdə 4 saylı Zəngilan Orta Məktəbinin şagirdləri də öz təhsillərini məhz doğma şəhərlərində davam etdirəcəklər. Ləman Bayramlı, Çingiz Qəniyev, ASTV Xəbər.